Salam əziz şagirdlər, əziz abunəntlər, yenidən testə davam edirik. Bugünkü testimiz 7-ci sinif dim testindən 2-ci yarım il. Həndəsə bölməsi A variant. Yəni videonda baxmamışdan əvvəl abunə olmağı, bəyənməyi, rəy yazmağı unutmayın. Daha doğrusu, baxandan sonra əgər bəyənsəz, bəyənsiz, rəy yazarsınız. Baxaq indi 1-ci çalışmaya. A paraleldir B-yə. C xətti ilə kəsəndir. Beta-nı verib 140 dərəcə bizə deyir nə? Beta 140 dərəcə bizə deyir alfa bucağını tap. Bilirik ki, bax bu iki dənə bucaq bir-birinə bərabərdir. Çünki nədir? Qarışıqlı. Yəni üzbəüz bucaqlardır. Doğru dildə üzbəüz deyək. Həndəsə deyir nə deyir? Qarışıqlı. Alfa və beta bu kəsənin bir tərəfində yerləşir və baxın daxildə yerləşir. Bu iki parçanın iki dənə düz xəttin ara hissəsində yerləşir və bu xəttdən bir tərəfdə yerləşir. Buna deyir daxili bir tərəfli bucaqlar. Daxili bir tərəfli bucaqların cəmi 180 dərəcədir. Yəni alfa üstə gəl, beta bərabər 180 dərəcə. Beta 140 dərəcədir. 180 dərəcədən 140 dərəcəni çıxıram. Cavab olur nə? 40 dərəcə. C variantı. İkinci çalışma. Diqqət edin, əziz şagirdlər. Belə bir fiqurda, bu fiqurda, bizdən B bucağını istəyir. Bunu götürək, məsələn, alfa. Bu üç dənə bucağın cəmi 50 dərəcə eləyir. Yəni, alfa üstə gəl 15 dərəcə, üstə gəl 10 dərəcə bərabər 50 dərəcəyə. On, 15-in üstünə 10 gəyirəm. 25, 50-dən də 25-i çıxıram. Cavab olur 25 dərəcə. Belə deyilir, buradakı bucağı, məsələn, o bucağı götürsək, məsələn, bucaq O bərabər, bucaq A üstə gəl, bucaq B üstə gəl, bucaq C. Bunu düstur kimi yadınızda saxlayın. Baxaq başqa çalışmaya. Sənə üçüncü çalışma. Bunu 40 dərəcə verib A-yə bərabərdir. AD-yə, CD bərabərdir CF-ə. Bizdən bax bu bucağı tapmağımızı istəyir. Demir bərabər yanlıdır ya bərabər yanlıdır, heç biri demir. Bura 40 dərəcədirsə əziz şagirdlər. Baxın bura. Bunu götürək alfa və beta. Alfa üstə gəl beta üstə gəl 40 dərəcə 180 dərəcədir. Niyə? Çünki 3 bucağın bucaqlardır. 180 dərəcədən 40 dərəcəni çıxıram. Alfa üstə gəl beta bu bizə verir 140 dərəcəni. Baxın bura. Bura başqa hərflər yazaq. Burada yazaq x, x. Burada yazaram y, y. Nəyə görə? Əgər AD ilə AY bərabərdirsə, bu üç bucaq bərabər yanlıdır. Bərabər yanı olanda buradakı bucaqlar bir-birinə bərabər olur. Bax, bu bucaqlar bərabər. Ona görə hər ikisində X yazdım. Bu iki tərəfdə bərabərdirsə, deməli, bu üç bucaq da bərabər yanlıdır. Deməli, bu bucaqlar da bərabərdir. 2X üstə gəl alfa, bu 180 dərəcədir. 2Y üstə gəl beta, bu da 180 dərəcədir. Deməli, 2X üstə gəl 2Y üstə gəl alfa, üstə gəl beta. 2 dənə 3 bucağın bucaqları cəmi bu elədir 360 dərəcə. Alfa üstə gəl betdan da biz tapmışıq 140 dərəcədir. 360-dan çıxıram 140-ı. Eləyir nə? 220 dərəcə. Bunların hamısını 2-yə bölsək, 3-ünü də. Olur x üstə gəl y, bərabər olur nəyə? 110 dərəcəyə. Üçünün cəmi isə, burada alfanı qeyd eləmişəm, onda buna başqa hərfi yazam. Bura bir qamma hərfi yazam. X, deməli, bu üç dənə bucağın cəmi açıq bucaq əmələ gətirdiyinin üçünün cəmi 180 dərəcə. Deməli, X üstə gəl, qamma üstə gəl, Y. Bərabər 180 dərəcə.
x^y 110 dərəcədir. 180-dən 110 çıxacam, deməli qamma oldu nə? 70 dərəcə. Bu belə. Məsələn bir balaca bunda problem yaranır. Bir balaca səbir eləyin. Bunu düzəldim. Nə problem varsa bunu həll edək. Şükür Allah'a. Belə oldu, əla. Baxaq indi 4-cü çalışmaya. 3 bucağın bir daxili bucağı 40 dərəcədir. Və xarici bucaqlardan biri 130 dərəcədir. Buradakı xarici bucaq və bir dənə daxili bucağın 40 dərəcə götürdüm. Buradakı xarici bucaq 130 olamaz. Bizə deyir bir dənə xarici bucaq 130. Çünki bura 130 olsa, 130-un üstündə 40 gələndə 180 eləmir, 170 eləmir. Deməli, bura 130 olamaz. Deməli, başqa bir xarici bucağı 130 dərəcədir. Bizə deyir, 3 bucağın ən böyük daxili bucağını tapın. Ən böyük daxili. Əvvəl 130-un qonşusunu tapıram. 180-dən çıxıram 130-u. Bu etdi 50 dərəcə. Bura oldu 50 dərəcə. Bu 2 dənə, 3 bucağın xarici bucağı ona qonşu olmayan. Qonşusu budur. Qonşu olmayan bu 2 dənə daxili bucağın cəmilə bərabərdir. 130-dan 40-ı çıxanda eləyir bu bucaq. 130-dan da 40 çıxıram eləyir 90 dərəcə. İndi bu şəkil əksində düz bucaqlı şəkildə verməkdir. Düz bucaqlı üstü şəkildə belə verilməyib, eybi yox. Kiçik daxili bucaq oldu 40 dərəcə. Böyük daxili bucaq oldu 90 dərəcə. Deməli cavabımız oldu nə? Deməli. 90 dərəcə. İndi isə 5-ci çalışmaya baxaq. ABC 3 bucağını verib. YDC 20 dərəcədir. YDC. Bax bura 20 dərəcədir. C-yə bərabər C-dir. C-yə bərabər C-dir. Bu ikisi bərabərdir. Başqa bərabərlik veribmi? Xeyr. DF də perpendikulyərdir buna. Bura 90 dərəcə. Bizdən alfa bucağını, bax B bucağını istəyir. Baxın bura. Bu bucaq 20 dərəcədirsə, burada 20 dərəcə olacaq. Çünki bu iki dənə tərəf bərabərdir. Bu oldu bərabər yanı üç bucaq. Bura 20 dərəcədirsə, heç başqa ehtiyac yoxdur. Baxın, elə bu üç bucağa baxın. Bura 20 dərəcə, bura 90 dərəcə. Bu üç bucağın bucaqları cəmi 180 olmalıdır. 20, 90, 110, deməli bura olacaq 70 dərəcə. 110 üstündə 70 dərəcə gələndə eləyir nə? 180 dərəcə. Vəssalam. Və yaxud bu düz bucaqlı üç bucaqda bir bucaq, bucaqları cəmi onsu da 180-dir. Bir bucaq 90-dirsə, deməli iki, digər iki bucağın cəmi, iki iti bucağın cəmi 90 olmalıdır. Yəni alfa üstəgəl 20 dərəcə bərabər 90 dərəcə etməlidir. 90-dan da 20-ni çıxıram, eləyir nə? Alfa olur 70 dərəcə, cavabımız olur nə? B variantı. Keçək növbəti 6-cı çalışmaya. Bu ikisini verib paralel. Bunlar paraleldir. AB bərabər AY verib. Bundan bu bərabər. Bu üç bucaq oldu bərabər yanı. YD bərabər DC. YD də DC. Bu üç bucaq da bərabər yanıdır. Bizə deyir BYC bucağını tapın. Bax bu hissəni tapın. Diqqət edin əziz şagirdlər. Baxın, bunlar paraleldirsə bu ikisinin cəmi 180 dərəcədir. X, Y. Çünki buna bu formada baxsaq, 2 dənə düz xətt, bu da elə bir kəsən kimi. Buna bu formada uzatsaq, belə. Bu sanki kəsən. Bir tərəfli bucaqdır. X ilə Y-in cəmi 180. X ilə Y-in cəmi 180 dərəcə. Bunu bildik. Keçək, davam eləyək buna. Bu ikisinin cəmi 180-dirsə, bunun 3 dənə bucağın cəmi ilə bu 3 dənə bucağın cəmi 360 eləyəcək. Çünki 3 bucağın bucaqları cəmi 180-dir. Burada dərəcələr yazaq. Deməli, bura yazıram beta, beta yazıram, hərf yazıram. Burada yazıram qamma, qamma. Demək belə. X üstəgəl beta üstəgəl beta, yəni 2 beta üstəgəl X. 2 qamma üstəgəl Y. Bu bizə verir 360 dərəcə. Yəni 2 dənə üç bucağın bucaqlarını toplarım. Baxaq buna. 2 beta üstəgəl 2 qamma yazaq buna.
Bayaq demişdi ki x üstəgəl y də 180 dərəcədə onu qeyd eləməmişik. Onu buradan bir dənə qeyd edeyim. 180 dərəcə. Bir balaca böyük. Belə elim ki. Hə, belə biraz geniş göstərər. Deməli bu 3 bucağın bucaqları ilə bu 3 bucağın bucaqları ilə də nə? 360 dərəcə. Çünki 2 dənə yüksəsi 360. İndi baxaq bura. 2 betdə 2 qamma və x üstəgəl y. X üstəgəl y də 180. Yəni üstəgəl 180 dərəcə bərabər 360 dərəcə. 360-dan 180 çıxıram. İndi 180 dərəcə. Hamısını bölürəm 2-yə. Deməli betdə üstəgəl qamma bərabər 90 dərəcə. 3-ünü də 2-yə böldüm. Bizə deyir alfanı tapın. Baxın. Alfa üstəgəl beta üstəgəl gamma bütöv 180 dərəcə eləyir. Çünki bax buradan bura bütöv açıq bucaq əmələ gətirir. Beta ilə gamma 90-dırsa, deməli alfa da 90 olacaq. Çünki 90-ın üstünə 90 gələndə nə olur? Eləyir nə? 180 dərəcə. Və yaxud 180-dən beta üstəgəl alfanı, yəni 90-ı çıxıram birbaşa eləyir 90 dərəcə. Və salam, cavabı tapdıq neçə? 90 dərəcə C variantı. Baxaq 7-ciyə. Anan B yenə paraleldir. Alfanı verib 35 dərəcə. Deməli, burada 35 dərəcə. Bu kisəyini də üzbəyüzdür. Bizə deyir, betdan tapaq. Betdan üstəgəl 35 dərəcə 180-dir. Betdan tapmaq üçün elə 180 dərəcədən çıxıram 35 dərəcəni. Bu deyir nə? 145 dərəcə. Baxaq 8-ciyə. 8-cidə də əziz şagirdlər bayaq dediyimiz kimdir. Bazı səbir edeyim. Bunda biraz problem oldu. Dözəcək. Yenə bu üçünün cəmi eləməlidir x. X bərabər. 20 üstəgəl 80, 100. 100-ün də üstünə 25 gəlirəm olur nə? 125 dərəcə. Vəssalam. Cavab tapın. 9-cu çalışmaya baxaq. 3 bucaq verilib. BD bərabər DC. Deməli, burayla bura bərabər. Deməli, bu 3 bucaq, bax bu. BDC 3 bucaq bərabər yanıdır. BY bərabər YC. BY ilə YC bərabərdirsə... Deməli, D-yə mediandır. Çünki ortaya düşür. Özürlü sayın, bir bazıda səbir edin. Lənət şeytana. Olur belə şeylər. Güzeldi şükür. Şükür Allah'a düzeldi. Özür dilerim uşaqlar. Bir texniki problem oldu. Devam edeyim. Demek ki D'ye burada nedir? Mediandır. D'ye mediandırsa, bərabər yanlı 3 bucaq olduğunu görə, D'ye həm median, həm təmbələn, həm də hündürlüyü olacaq. Bu olacaq 90 dərəcə. Bizə deyir, D'ye C bucağın ta. D'ye C bucağı oldu nə? 90 dərəcə. Vəssalam. 10-cu çalışmaya baxaq. Ya bərabər AD. Ya bərabər AD-yə. Bununla bərabər. CD bərabər CF. CD bərabər CF. Bu ikisi də bərabər. Bu bucağı verib 50 dərəcə YDF-i. Biz edir ABC bucağın. Bax, bu bucağı tap. Betdana tapaq.
Bu 50 isə bu ikisinin cəmi buraya yazıram alfa, buraya yazıram gamma. Bu ikisinin cəmi olacaq nə? 130. Çünki cəmi 180 deməlidir. Alfa üstəgəl gamma bərabər 180 dərəcə çıx 50 dərəcə. Bu da bərabər nə? 130 dərəcə. Bu üç bucaq bərabər yanlıdırsa burada alfadır. Bu üç bucaq da bərabər yanlıdırsa burada gamma. Gamma, gamma. Diqqət edək çalışmaya. Demek alfa üstəgəl gamma oldu 130. Bu ikisi oldu 130. Yenə bu üç bucaqla bu üç bucağın bucaqları cəmi nə olur? 360 edir. Bura 1 yazaq. Bura 2 yazaq. Demek bucaq 1 üstəgəl bucaq 2. Üstəgəl 2 alfa üstəgəl 2 gamma. Bərabər 360 dərəcə. Alfa üstəgəl gamma 130 dərəcədir. 2 alfa üstəgəl 2 gamma olur 2 vur 130. Yəni 260 dərəcə. Üç 60'dan 260 çıxıram. Olur nə? 100 dərəcə. Bizə deyirdi nəyi? Bax, beta bucağını tap. Bax, bu 3'ün 3 dənə bucağın cəmi bizə nə verir? 180. Çünki 3 bucaqdır. Bucaq 1 üstə gəlir, bucaq 2 üstə gəlir, bucaq beta. Bucaq beta yazmağa ehtiyac yoxdur, elə beta yazacaq. Bucaq 1'dən bucaq 2 100 dərəcədir. Bunu bildik. 180'dan 100 çıxıram. Bet də bərabər olur nəyə? 80 dərəcə. Əs-salam. Bu belə. Keçək bu bir 11-ci çalışmaya. Çevrədir. Bu belə bir figur verilib. CA bərabər AB bərabər R. CA AB'ye bərabərdir. O da radiusa bərabərdir. Demək bunların hamısı radiusdur. CB toxunandır. 11'de gün CB toxunandır bir fikrim. ACB bucağını tapın. Düzü CB'nin toxunan olduğunu vermeyeyim. Ya vermeyeyim yok. Bakın bura. Bu radiusa beraber ise demeli bu 3 tanesi beraber oldu. Bucaklar oldu ne? 60 dərəcə, 60 dərəcə, 60 dərəcə. 60 dərəcədirsə, 3 bucaq, bu 3 bucaq da bərabər yanlı. Çünki CA ilə AB bərabərdir. Bu ikisi bir-birinə bərabərdir. Baxın, xarici bucaq, yəni bu 3 bucağın xarici bucağı 60 dərəcə, bu ikisinin cəminə bərabərdir. Buradakı bucaqlar alfa, alfa. Deməli, 2 alfa bərabər nəyə? 60 dərəcəyə, alfa da bərabər olur 60-ı bölürəm 2-yə. Elə 30 dərəcə. Deməli, C bucağın cavabı oldu nə? 30 dərəcə. B variantı. Bu belə. Keçək 12-ci çalışmaya. Bu münasibətlərdən hansı doğrudur? Yox. Hansı doğru deyil? Üç bucaqda belə bir qayda var. Böyük bucaq qarşısında böyük tərəf durur, kiçik bucaq qarşısında kiçik tərəf. Əvvəl bucaqları tapaq. 50, 20, 70 isə bu 3 bucağın bucaqları cəmi 180 olmalıdır. Bura oldu 110 dərəcə. Çünki 3-ünün cəmi ədədi 180. 110 üstə gəl, 50 üstə gəl, 20, 180. 110-un qonşusu olacaq yenə 70 dərəcə. 70, 55. Toplayanda eləyir nəsə 125. 180-dən də 125 çıxıram, bu bucağı tapıram. Baxıram bu 3 bucağdan. 180-dən 125 çıxanda eləyir nə? 55 dərəcə. Baxa, elə burada AD DC-yə bərabərdir. Çünki 55, 55. AD kiçik AB. AD və AB deməli biz bu üst bucağa baxasıyıq. Çünki AD ilə AB bu üst bucağın tərəfidir. Baxıram, AD 50 dərəcənin qarşısındadır. AB isə 110 dərəcənin qarşısındadır. 50-110'dan kiçikdir mi? Bəli. Deməli, bu oldu düz. AC, DC. AC ilə DC bu üç bucağa aiddir. AC 70 dərəcənin qarşısındadır. DC 55 dərəcənin qarşısındadır.
70 55'ten böyükdürmü? Bəli, bu da ödədir. AB böyük BD. AB ilə BD yenə bu üç bucaqdır. AB 110-un qarşısındadır. BD 20 dərəcənin qarşısındadır. 110 20-dən böyükdür? Bəli, bu da ödədir. AD böyük AC. AD AC demək bu üç bucağa baxacaq. AD 55-in qarşısındadır. AC isə 70-in qarşısındadır. 55 70-dən böyük deyil. Kiçikdir. Demək burada kiçik olmalıdır. Bu səhvdir. Cavabımız oldu D variantı. Keçək 13-cü çalışmaya. AC oturacaq olan bərabər yanlı ABC üst bucağı verilib. Deməli AB ilə BC bərabərdir. Buradakı bucaqlar bərabərdir. AC fərqlidir AB. Oturacaq yan tərəfdən fərqlidir, bildik. AB bərabər BC, AC oturacaq. Bizə deyir şərtlərdən hansı nə deyir? Fədərin nəsəsi doğrudur. OY düz xətti. Çevrən mərkəz O. OY düz xətti deyəndə artıq bu düz xəttdən gedir. OY düz xətti A və C nöqtələrindən eyni uzaqlıqdadır. Bəli. Bu məsələn A'dan da O'ya xətt çəkirəm, C'dən də O'ya xətt çəkirəm. Bu üç bucaq bərabər yan olduğundan bax bu tərəflər bərabər olur. Bir nöqtə götürürəm burada yenə bu tərəflər bərabər olur. Yəni istənilən nöqtədən həm A'ya qədər məsafə, həm C'yə qədər məsafə eynidir. Birinci qayda düz. İkincidə deyir bizə BO ABC-ni tən böləndir. BO şüası. Bunun tən böləndirmi? Bəli. BO şüası əlbəttə ki ABC bucağın tən böləndir. Çünki bərabər yanlı üç bucaqda bizə deyir Y nöqtəsi orta nöqtədir. Onu unutdum deməyə. Bura orta nöqtədir. Orta nöqtəsi isə deməli bu mediandır. Bərabər yanda median həm də tən böləndir, həm də hündürlük. Deməli BO tən böləndir. Bunu ikinci də oldu düz. O nöqtəsi A və C-dən eyni uzaqlıqdır. Bayaq onu dedik, O nöqtəsindən A-ya da C-yə də məsafələr eynidir. Üçüncü də düz oldu. O nöqtəsi A və B nöqtələrindən eyni uzaqlıqdadır. O nöqtəsi həm A-dan, həm də B-dən. Xeyr, eyni uzaqlıqda deyil. O vaq olardı ki, bərabər tərəfli olardı. Deyə bir dənə dördüncü səhv oldu. Üç dənə qayda düzdür. İndi keçək nəyə? 14-cüyə. 2 dənə çevrə verilib. Radiusu 20 və 14. Mərkəzlər arasında məsafə 30. 34-dür. Bu çevrələrin arasındakı münasibət nə olacaq? 2 dənə çevrədir. Əgər radiusların cəmi aradakı məsafəni verirsə, demək çevrələr toxunur. Bura 14-dür, bu da 20-dir. Bu da 34-dür. Bəli. 23-dən 14 gəndə 34 deyil. Demək bu çevrələr nə olur? Xaricdən toxunurlar. 15-ci çalışmaya baxaq. A-yə bərabərdir. A-B bərabərdir Y-M-ə. Bu bərabər buna. D-M bərabər B-C-yə. D-M. D-M bərabər BC-yə. A-yə bərabər CD-yə. A-yə ilə CD bərabər. YM böl, MD böl, AC bərabər 6 böl 5 böl 4. YM 6x oldu. Deməli AB-də 6x olacaq. Bərabər daxil. MD 5x oldu. Deməli BC-də 5x olacaq. Çünki bərabərdirlər. O birisi qaldı. AC 4x oldu. Və buradan bura bütöv. Deməli, bu da 4x olacaq. ABC-nin perimetri 45-dir. Yəni, bu üçünün cəmi 45. 6x üstəqil, 5x üstəqil, 4x eləyir 15x. 15x bərabər 45-ə, x bərabər 3-ə, 45-i böldüm isə. Bizə deyir, BC-ni tap. Yəni, BC, yəni 3x-i tap. Yox. 5x, qara düşdü, yəqin ona görsə. 5x. 5-i vururam 3-ə, eləyir 15 santimetr. Məsələn, bu bitdi. Baxaq indi 16-cı çalışmaya.
MA və MB toxunanlar çəkilib, AMB 50 dərəcə. Bura 50 dərəcə verib, 16 düz yazmışam. Bizə deyir, BAO bucağın, bax bu bucağı tapın. Ay, qarışdırdım, yaxşı görsəmirsən. Baxın bura. MA və MB tən bölən toxunanlardır, çevrəyə çəkim toxunanlardır. AMB-ni verib 50 dərəcə, BAO bucağını tapın. Bax bu bucağı deyir, tapın. Alfa tapaq. Baxın bura əziz şagird. Bunu birləşdirirəm belə. İki dənə toxunan çəkiləndə. Bax, buradakı mərkəzlə buranın cəmi bu 50 dərəcə. Bu ikisinin cəmi eləyir 180 dərəcə. Deməli 180-dən çıxıram 50-ni eləyir 130. Bu hissə oldu nə? 130 dərəcə. Və buradakı bucaqlar da sözsüz ki, bərabərdir. Alfa üstə qalı, alfa üstə qalı 130. Bərabər 180 dərəcə. Və salam. 180-dən çıxıram 130-u 50 dərəcə. 50-ni də bölürəm ki 25 dərəcə. Yəni bunu bir də deyim. Bucaq M ilə bucaq O 180 deyir. Bu 50 olduğundan bucaq O-nu tapmaq üçün 180 dərəcədən çıxdım 50 dərəcəni elədi 130 dərəcə. Bura 130-u biraz yaxşı düşmür. İndi baxaq neçəyə 17-ci çalışmaya. OB bərabər 2R. Bura 2R'dir. AB bucağını tapaq. Bu bucağı istəyir. Bura onsuz da radiusdur. Bu da radiusdur. OB 2R'dirsə, buradan bura R'dirsə, deməli buradan bura da R'dir. 17-də bizə deyir nə? Dərəcə ölçüsünü tap. AB-nin dərəcə ölçüsünü tap. Deyir, tapaq. Elə bildim, başqa istəyir. Baxın bura. BA toxunandısa bu 90 dərəcədir. Düz bucaqlı 3 bucaqdır. Katetin biri R'di, biri 2R'di. Bu daha doğrusu kat bu R'di. Bu ikisi katetdi. 90 dərəcə bir şey. Bura hipotenüzdür. Baxın, katet hipotenüzün yarısıdırsa, deməli bu 30 dərəcədir. Çünki 30 dərəcənin qarşısındakı hipotenüzün yarısı olar. Bura 30 dərəcə olanda düz bucaqlı bucaqda iti bucaqların cəmi 90-dır. 30 üstə qalan alfa 90 dərəcədir. 90-dan çıxıram 30-u 60 dərəcə. İndi bunu birbaşa şifayı da yaza bilərdik. Yazmağa ehtiyac yox. 90-dan 30 çıx 60 dərəcə yaz geç. İndi baxaq 18-ci çalışmaya. Radius verib 8. Buralar 8. Bu da 8. BAC bucağı 60 dərəcə. Yazmamışam hərfləri. B, A, C. Bu bucaq 60 dərəcədir. Deməli, bura oldu 30 dərəcə. 30 dərəcə. Bölündü 2-yə. Toxunanlar çəkiləndə bu nöqtə ilə çevirən mərkəzi birləşirsə, bu tənbölən olur. Bu bucağın. Həm bu bucağın tənbölən olur. Həm də bu bucağın tənbölən olur. Bizə deyir ki, A nöqtəsindən çevirəyə qədər ən kiçik məsafə. Çevirəyə qədər ən kiçik məsafə bax budur. Yəni, çevirəyə çatdı deyəndə. Bizdən bax, buranı istəyir. Baxın, bu düz bucaqlı üç bucaqdır. Mən əgər bunu tapsam, AO-nun uzunluğunu, AO-dan 8-i çıxıb buranı tapacam. Baxıram ki, 30-un qarşısındakı 8-dir. Deməli, bura AO. Oldu 16. Çünki 30 dərəcənin qarşısındakı hipotenuzun yarısıdır. 8-i vurdum 2-yə, 16. 8, 16-nın yarısıdır. Bunu tapdıq. Bura 8-dirsə, bütövdə 16. Deməli, x də 8-dir. 8-dən 8 gəndi 16 ilə yerdən. Və yaxud 16-dan 8 çıxdım, tapdım, bax bu hissəni. X bərabər oldu 8. Qutardı, getdi. Cavabımız oldu nə? 8. Açıq sual. İndi əziz şagirdlər. 19-cu çalışmaya baxaq. C median. Düz bucaqlı üç bucaqda median hipotenuzun yarısıdır. Bura ilə bura bərabər. Deməli, bu, bu və bu bərabərdir. AM bərabərdir. BM bərabərdir. CM. Üçdən. Bu ikisi bərabərsə, buradakı bucaqlar da bərabər olur. Bucaq A-nı verib 72 dərəcə. Bizə deyir, hansı bucaqları tap? Bucaq KCM. Bucaq BCM. Və
Vəssalam. Bu iki dənə bucağı tapaq. KC M-lə BC M. Bu bucaqla bu bucağı tapaq. KC M yazım alfa. Bunu da yazıram beta. CK ayda görünməmişsən bunu. Bir de deyim əziz şagirdlər. CM mediandır. Üç bucağı biraz böyük çəkim. Bu formada daha rahat olar. AK CK tən bölən CM median neçə çalışma oldu? 19 mu çalışma. Uzaq A'nı verib 72 dərəcə. Birinci. Uzaq A'nı verib 72. Bizə deyir nəyi tap? Uzaq KCM-lə. Uzaq BCM-i tapın. KCM. Bu alfadır. BCM-i də götürək bettə. Bunları tapaq. Bu 72 dərəcədirsə, bu ikisinin cəmi 90 eləməlidir. 90-dan 72 çıxıram eləyir nə 18 dərəcə. Baxın, əziz şəhərlər, CM mediandır. Median hipotenuzun yarısıdır. Bu median çəkildisə, burada bu BM ilə bu hissə bir-birinə bərabər olur. Bərabər olduqda bu bucaqlar da bərabər olacaq. Deməli, bet də bərabər 18 dərəcə. Deməli, BCM-i bet də yazmışam. Oldu 18 dərəcə. İndi baxın, buranı tapaq. Diqqət edin, bu tən böləndir. CK. Bu bucaq isə 90 dərəcədir. 90 dərəcə olanda bura nə olacaq? 45 dərəcə. Bu hissədə 45 dərəcə olacaq. 45, 45. Yəni, alfa ilə betdə neçə oldu? İkisi bir yerdə. 45 dərəcə. Betdə nə tapdıq? 18 dərəcə. 45-dən 18 çıxıb alfanı tapırım. Alfa bərabər 45 dərəcə çıxıb 18 dərəcə. O da neçə eləyir? 3, 7, 3-dən də 1 çıxdım. 2, 27 dərəcə. Beynim dondu. Aldı. Baxaq belə. Bunu başqa necə tapa bilərdik, əziz şagirdlər? Median və tən bölən arasındakı bucaq. Bu alfa. Alfanı tapmaq üçün bu bucaqları çıxıb, bucaq A'dan çıxıb, bucaq B'ni 2-yə böldükdə tapılır. 72-dən çıxıram 18-i. Bölürəm 2. 72-dən 18-i 54. 54-də 2-yə bölürəm 27 dərəcə. Vəssalam. 19-un çalışmanın birinci hissəsini həll elədik. İndi keçək üçüncüsünə. İkincisini özünüz həll edərsiniz. Çünki ikincisi də buna uyğundur. Yox, tapaq bəlkə. Yazıq. Yazıq. İkincisini yazıq. Üçüncüsünü yazıq. Bet də bərabər 22 dərəcə. Uçaq B. Buranı verib 22 dərəcə. A, C, B. CK yenə tən bölən. CM median. Bizə deyir bucaq KCM. Bucaq BCM-i tapaq. Bax, buradakı alfanı tapmaq. Demək, bura 22-dirsə. Əvvəl bu bucağı axtarıram.
90'dan çıxıram 22'ni. Elir 68 dərəcə. Bunu tapdıq. Bu alfanı tapmaq üçün, yəni tənbölənlə median arasındakı bıçaq. Elə 68'dən 22'ni çıxıram. Bölürəm 2'yə. 46'ını böldüm 2, 23 dərəcə. Deməli, KC M oldu 23 dərəcə. Bunu tapdıq. İndi BCM, buranı tapaq. CM medianı bayaq dedik. Mediandırsa bu hissəyə bərabərdir. Yəni, düz bıçaq təpəsindən çəkilən median hipotenuzun yarısı, hipotenuzun düz ortasında düşüb. Deməli, burayla bura bərabər və bu bərabər. Oldu bərabər, yanlış bıçaq. Bet oldu 22 dərəcə. Baxaq görək. Bizə Y bəndi var. KCM. 23 dərəcə. BCM-ə aid 22 dərəcə yoxdur. İndi üçüncüsünü yazaq bunu. Yenə şəkil çəkək. Bucaq açıq, bucaq B bərabərdir 38 dərəcəni verib bizə. Yenə bucaq KCM-lə bucaq BCM-i tapaq. Bucaq açıq, bucaq B. Biraz belə eləyik bunu. Baxın bura. Bucaq açıq, bucaq B bərabər 38 dərəcə verib. Yenə buradakı bucaqları tapaq. Alfa ilə betdan tapaq. Alfa necə tapacağım? Yəni alfa nəyə bərabərdir bayaq? Bucaq A çıx, bucaq B böl 2. Yəni 38 dərəcə böl 2. 19 dərəcə. KCM götürdüm. Alfa 19 dərəcə. Görək onun aidi var. Bəli, A bəndi. Bura 19 dərəcə olsa, baxın bu tənböləndir. CK tənböləndir. Bura 45 dərəcədirsə, bu da 45-dir. Yəni alfa üstə qalib etdə 45 dərəcədir. Alfa oldu 19 dərəcə. Alfa üstə qalib etdə 45-dir. Alfa oldu 19 dərəcə. 45 dərəcədən də çıxıram. 19 dərəcəni eləyir nə? 26 dərəcə. Cavab nə oldu? Buna aid... Hə, uşaqlar, buna bir də bizdən BMC bucağını istəyir. Bayaq ona oxşar olub deyə. Bu 26 dərəcə oldu bu anlamda. Bir də bizdən BMC bucağını istəyib, mən ona bayaq diqqət eləməmişəm. Bax, bu bucağı istəyib, əziz şagirdlər. Baxın bura. Deməli, bura oldu 26 dərəcə. Aydın məsələdir ki, bu da 26 dərəcədir. Bu üçünün cəmi 180 deməlidir. Demək, qamma tapmaq üçün, yəni BMC bucağını tapmaq üçün 180-dən çıxıram 2 dənə 26-nı. Yəni 52 dərəcəni çıxıram. O deyir nə? 128 dərəcə. Məsələn, bu da oldu nə? D bəndi. Deməli, bir üçüncüyə aid oldu. A bəndi ilə D bəndi. BMC bir dənə deyə də o birləri yəqin ki, düz yazmışıq. Çünki o birlərin heç birində BMC 128 alınmır. Alınmamalıdır məncə. Hə. İndi keçək 20-ci çalışmaya. Görə 20-ci çalışmada bizə nə deyir? Üç bıçaq ABC verilib. ABC üç bıçağa verilib. Deyin görüm. AB bərabər BC. AD perpendikulardır. BC birinci. Bucaq C bərabər 68 dərəcə. Bizdən bucaq CAD ilə BAD-ni istəyir. Bucaq CAD, bucaq BAD. CAD və BAD. Bu hissəni bizdən istəyir.
Bıçaq C 68 dərəcədirsə. Demək bu da 68 dərəcədir. Çünki AB ilə BC bərabərdirsə bərabər yan üst bıçaqdır. Bu da 68 dərəcə. Baxın bura, bura 68 isə bu da oldu 68 dərəcə. 68 90. Bu üç bıçaq düz bıçaqlı üç bıçaqdır. Alfanı tapmaq deməli düz bıçaqlı üç bıçaq iti bıçaqlar cəmi 90-da bayaq demişdi. Alfa ilə 68 toplayanda 90 eləyir. Alfanı tapmaq üçün 90 dərəcədən çıxıram 68 dərəcənin. Bu nə eləyir? 22 dərəcə. Demək bura oldu 22 dərəcə. Bunu tapdıq. A bucağı da axı C bucağına bərabərdir. 68 da axı. Demək alfa üstə gəl betdə 68 dərəcədir. Betdən tapmaq üçün 68 dərəcənin həmin bu 22 dərəcəni çıxıram. Bu deyir nə 46 dərəcə. Bunu ay tapdıq. Deməli CAD oldu 22 dərəcə. BAD də oldu nə 46 dərəcə. A bəndi, C bəndi. İndi ikincisinə baxaq. Bizə deyir, bucaq B 56 dərəcədir. Yenə bucaq CAD ilə bucaq BAD-ni tapaq. Bu 56 dərəcədirsə, bərabər yanı 3 bucaq olduğuna görə, bu 3 dənə bucağın cəmi 56, 180 dərəcədir. 180-dən çıxacam 56-nı, böləcəm 2-yə, tapacam bunları. 180 dərəcədən çıxıram 56 dərəcəni, bölürəm 2-yə. Hər 180-dən 56-nı çıxanda, 50-ni çıxdım 130, o da 124 dərəcəni bölürəm 2-yə. Bu deyil 62 dərəcə. Deməli, nə oldu? 62 dərəcə, 62 dərəcə. Bura 62, buradakı bucağı tapacağım. Bu ikisinin cəmi 90-dır. Bayaq dediyimiz kimi, axı, düz bucaqlı üç bucaqdır. Alfanı tapmaq üçün 90-dan çıxıram 62-ni. Bölüyünə 28 dərəcə. 62-dən də 28 çıxıb, buradakı bucağı tapıram. O deyir 34 dərəcə. Baxaq, ona aid varımızdır mı? Y bəndi var. 34 dərəcə. 28 dərəcə uyğunda bir şey yoxdur. İndi üçüncüsünü yazaq. Yenə üç bıçaq verilib. Həm bərabər yanı üç bıçaqdır. Bura 90 dərəcə. Buradakı bıçaqlar bərabər. Burada D. Üçüncü də deyir, bucaq A, B, C çıx, bucaq B, A, D bərabər 38 dərəcə. A, B, C-dən B, A, D-ni çıxır. Belə götürək, buranı alfa, alfa götürək, burada olacaq 2 alfa. Bunları götürək betta. A, B, C bettadır. Çıxıram B, A, D-ni alfanı bərabər 38 dərəcə. Düz bıçaqlı üç bıçaqdır. Demək, betta üstə gəl alfa isə bərabər nəsə dərəcədir? 90 dərəcə olacaq. İstəyim ki, bunu həll eləsək, alfalar getdi. Betta üstə gəl betta deyil, 2 betta. 90-ın üstündə 38 gəlsəm, 128 dərəcə. 128 də böyrəm 2-yə. Cavab oldu nə? 64 dərəcə. Demək, bettanı tapdım, 64 dərəcə. Betta üstə gəl alfa 90-dır. 90-dan bettanı çıxıram, yəni 64-dür. Bu təmbölən deyildi, əziz şagirdlər. Səs-küy oldu. Qarışdırdım bunu. Qarışdırdım. Amma yenə də düz, bura alfa deyil. Burada 2 alfa deyil, amma düz yazmağına düz yazmışım. Buranı betdə götürdüm, buranı alfanı. Betdə üstə gəl alfa həqiqətən 90-dır. Betdə çıx alfanı da verim. Buranı tapdıq. Demək, alfalar getdi. Bu hissəni tapdıq 64 dərəcə. Bu 60-dır, bu da 90. Deməli, alfanın üstünə 64 gəlir, 90 eləyir. Alfanı tapmaq üçün 90-dan 64-ü çıxıram. Neçə eləyir? 26 dərəcə.
Bu oldu 26 derece. İndi biz bu bucağı tapaq. Bu ikisi neçə olacaq? Betta, A bucağı və C bucağı. Üçünün cəmi 180 olduğundan 180'dan çıxıram 64'ü bölürüm ki bunları tapıram. Çünki bu iki dənə bucaq bərabərdir. Bucaq A bərabər, bucaq C'yə o da bərabər. 180'dan çıxıram 64'ü bölürüm 2'yə. 120, 120'dən 4 çıxdım 116 dərəcə. Bölürüm 2'yə. O dilini 58 dərəcə. Deməli bu bucağla bu bucaq oldu nə 58 dərəcə. 58 dərəcə olsa buradakı indi bucağı tapaq. 58'dən də 26'nı çıxıram. 32 dərəcə edir. Biraz axırımızı qarışıq oldu, eybi yox. Deməli əziz şagirdlər. Bucaq CAD oldu 32 dərəcə. B bəndi. Bucaq BAD də alfa. Oldu 20. Bərabər oldu 26 dərəcə. Onu, o da D bəndi. Və sana. Deməli 3-cü çalışmaya aid oldu B bəndi və D bəndi. Hələlik əziz şagirdlər, əzab etin etdər. İnşallah qismət olsun yeni dərslərə davam edərik. Sağ olun. Allah'a emanet.